İlahi xanım, söylədiniz ki, həm valideynlər kifayət qədər diqqətli olmalıdır, həm də psixoloqlara müraciət eləməlidirlər, müəyyən bir tədbirlər icra olunmalıdır. Düzdür, vurğuluyursunuz ki, individual yanaşılır hər bir uşağa, çünki hər bir uşağın özünə xas xarakterlər var. Amma ümumiləşdirsək, daha çox necə bir davranış sərgiləmək lazımdır? Təkcə, təbii ki, valideynlər yox, evdə digər uşaqlar varsa, onlarla ünsiyyəti necə yaratmalıdır? Həmin uşağa qarşı hansı tədbirlər görülməlidir ev şəraitində, psixoloji baxımdan? Ev şəraitində ümumiyyətlə valideyn, belə deyək də, bunu vurğulayım öncəliklə sizə, bu tərz uşaqlar ev şəraitində onların komfortlu zonalarıdır. Ev şəraitində daha rahat olurlar. Və valideyn də düşünür ki, ev şəraitində məni dinləyir, komandalarımı qismən də olsa tabi olur və bu zaman, belə deyək, təlimi evdə keçmək istəyir. Və bizə bu cür yaxınlaşan valideynlər çox olur ki, onlar mı təlimi evdə keçək, yəni psixopedagogu, logopedi evə dəvət etməklər. Amma əsla bu uşaqları cəmiyyətdən uzaqlaşdırmamalıyıq. Bu uşaqlar mühit cəmiyyət içərisində və kənar mühitdə olmalı, sosiallaşmaqları üçün çox önəm kəsb edir. Evdə, yəni ev şəraitində nə edə bilərlər və necə yanaşmalıdırlar? Təbii ki, o təması istəməyəcək, təbii ki, oyuncaqlara maraq göstərməyəcək, təbii ki, ancaq özlüyündə, məsələn, televizor və yaxud da özü, telefon, planşet, məsələn, o bunu götürəndə sakit olur, qoy verim sakitləşsin, yox. Öz komfortumuz üçün onun zehni inkişafını məhdudlaşdırmamalıyıq. Ələ xüsus da telefon və planşetdən uzaq tutmalıyıq, bacardığımız qədər televizordan, məsələn, belə deyək də, sırf 1-4 yaş aralığında uşaqların nitqinin və zehninin inkişaf edən dönəmidir. Və bu dönəmdə uşaqlar görür və eşidir, amma normal uşaq görüb, eşidir və duymalıdır. Texnologiya bunu məhdudlaşdırır, hissiyatını məhdudlaşdırır. Ona görə mümkün qədər 2 yaş, 3 yaşdan sonra 15 dəqiqə, 20 dəqiqə aralıqlarla verə bilərsən. Təbii ki, dönəmimizdə onu tamamilə məhdudlaşdıra bilmərik, amma mümkün qədər nə qədər geç tanış eləsək, o qədər daha yaxşı məsləhətdir. Bacıları ilə, qardaşları ilə oyun fonu, belə deyək də, rollu oyunlar düzəltməlidirlər, o oyunların içinə salmalıdırlar. Əgər onların komanda bacarıqları varsa, məsələn, artistik uşağın komanda bacarıqları varsa, adına reaksiyası varsa, artıq oyun fonunu inkişaf elətdirməliyik. Yox, əgər heç bir motor bacarıqları yoxdursa, kiçik və böyük motor bacarıqlarını inkişaf elətdirməlidirlər. Valideyn özü də bu istiqamətdə belə deyək də, heç nə eləməsə parka çıxarıb onu əyləndirə bilər, pləkənləri qaldırsın, salsın, topla oynaya bilərlər. Yəni, motor bacarıqlarını inkişaf elətdirməklə başlaya bilərlər. Adına reaksiyası ilə, göz kontaktı qurmağı ilə, təması ilə, holding terapiya deyirik biz bunu, qucaqlaşma terapiyası. Autistik uşaqlarda bu çox gözəl effekt verir. Və yaxud da floor time terapiyası üsulu var, döşəmə üzərində terapiya. Yəni, belə deyək də, məhdudiyyət olmamalıdır. Sevgimizi bacardığımız qədər bildirməliyik. Nə qədər onlar anlamasa belə mən bunu anlaya bilirəm. Ana olaraq sən bunu anlaya bilirsən, valideyn olaraq biz bu hissi bilirsə, bunu ona bacardığımız qədər aşılamağa çalışmalıyıq.